Qaraköç. Rasimin əvidir, rəhmətli Rasim. Və Ehper Familgillərin əvidir. Uxanlı. Uxanlı da yekə bir bağ salıblar, alma bağ. O tərəfdə görüşən Marksın əvidir. Yurikin əvidir. İldırım müəllimin əvi. Ondan o tərəfə Şoh İsmailin əvidir. Belə çıxır Cəvrişli Quzey. Cəvrişli Quzey. Onu düz o başda o hasa yer görçən yerin o tərəfində bir düzəngah yeri var idi. Yastana da orada qoyun yığırdı. Rəhmətlik dələmizə çox vaxt qoyun oraya yığırdı.